Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Sentyabrın 27'sinde Laçın dövlət sərhəddindən buraxılış məntəqəsində dövlət sərhəd xidmətinin hərbi qulluqçularının sayıqlığı nəticəsində ölkə ərazisində qeyri-qanuni gələrək qondarma Dağlıq Qarabağ Respublikasının dövlət naziri vəzifəsində çalışmış 1968-ci il təvəllüdlü Ruben Karleni Vardanyanı Azərbaycan Respublikasından Ermənistan istiqamətinə hərəkət edərkən saxlanılıb. Bu barədə Azərbaycanın Dövlət Sərhəd Xidməti məlumat yayıb. Məlumata görə Dövlət Sərhəd Xidmətinin Çevik Hərəkət Qüvvələri əməkdaşlarının müşahidi ilə Bakı şəhərinə gətirilib. Saxlanılan şəxs barəsində müvafiq qərar qəbul edilməsi üçün adiyyəti dövlət orqanlarına təhvil verilib. Xəzər Xəbər Rubin Vardanyanın saxlanılması ilə bağlı ekskluziv video görüntülər əldə edib. Həmin video görüntüləri təqdim edirik.